kaktusu yandıran şəxs cəzalandırılıb. Ötən gün sosial şəbəkələrdə Bakı bulvarında bir gəncin park ərazisindəki kaktusun yarpaqlarını yandırmasını əks etdirən video görüntü yayılmışdı. Muğan TV xəbər verir ki, günorta vaxtı hər kəsin gözü qarşısında əlindəki alışqanla Milli Parkdakı kaktusları hər kəsin gözü qarşısında yandırılır. Ağaca bunu etmə təəssüf doğurur deyən şəxs isə səsindəki kinayə ilə bacarırsan gəl sən də et deyə cavab verir. Hadisə ilə bağlı danışan paytaxt sakinləri də nəinki dekorativ ağaclara, ümumiyyətlə təbiətə ziyan vurmasına sərt tənqid ediblər. Məsələyə münasibət bildirən Dəniz Kənarı Bulvar İdarəsinin mətbuat Katibi Əfsanə Mehdiyeva bildirib ki, Milli Park hər kəsin milli dəyəri olmalıdır. Dənizkənarı Bulvar İdarəsi bir daha insanları paytaxtımızın gözəlliyində xüsusi yeri olan Milli Parkı qorumağa çağırır. İdarə Milli Parkda kaktusların kəsilməsi, yandırılması ilə bağlı video görüntü yayıldıqdan dərhal sonra hüquq mühafizə orqanlarına müraciət edib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən bildirilib ki, Dənizkənarı Bulvar ərazisində kaktusların kəsilməsi, yandırılması ilə bağlı yayılan görüntülər araşdırılıb. Əməliyyat törədən şəxs 2003-cü il təvəllüdlü Varis Etibaroğlu Cəfərli polis əməkdaşları tərəfindən müəyyən olunaraq saxlanılıb. Məhkəmə qərarı ilə Varis Cəfərli barəsində 30 gün müddətinə inzibati həbs tənbih tədbiri tətbiq edilib.